Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Şov biznesimizin en güzel hanım sənətçilərindən olan Ayan Babakişiyeva göz qamaşdıran yeni fotosesiyasını təqdim edib. Müğənni fotosesiyasını Dubai'de dünyanın en büyük səhralarından biri olan Rub El Halde edib. Fotosesiya için Ayan ekskluziv libas tikdirib. Ətəyinin çəkisi 16 kilodan çox olan paltar bir neçə həftəyə bir neçə mütəxəssis tərəfindən özel olarak sənətçi üçün hazırlanıb.